Azər bu internetlə bağlı elə danışdım, internetlə bağlı son vaxtlar sizin biraz çıxışlarınız oldu. Adətən sizdən siz özünüz xalqın içindən çıxmırsınız. Rusiyada da olsun, burada da olsun, yəni xalqın sağda tərəfənin içindən çıxmırsınız. Yəni dövlətə təmsil olunmamısınız son illərdəki bu vəzifə verilib sizə. Bəzi istifadəçilər yazırlar ki, ağa bu neçə illər heç vaxt belə siyasətə qarışmazdı, axır vaxtlar bəyanatlar verir mən dövlətlər arası məsələlərə fikir bildirir. Yəni dövlətlər dost da ola bilirlər, araları soyuq da ola bilər, sabah yenə də mərhəmân ola bilirlər. Amma din xadimlərini bəzi adamlar görmək istəmirlər elə şeylərə münasibət bildirməkdə. Sizin fikriniz budur da. Bəli, ümumiyyətlə mən özüm də həmişə bu fikirdə olmuşam ki, din hər sahənə də düzdür. Məsələn, bunu bəziləri də düzgün başa düşmürlər. Elə bilirlər ki, biz sekulyarizm filan onu dəstəkləyirik və ya xod, bilirsiniz, biz heç bir cərəyana bağlı deyirik. Sadəcə olaraq o, o, mütəxəssis məsələsi var da. Məsələn, mən bu günləri din xadimiyəm deyə indi biraz hörmətimiz var deyəmsə, mən məsələn deyirəm, özümə misal çəkirəm. Bir xəstəxanaya də müdir mən olun. Yəni, o xeyir gətirməz və ya göt bir məktəb açılarsa onun da müdürü mən olum. Bir yəni hər sahənin mən həmişə tərəfdarı olmuşam ki, hər sahənin mütəxəssisi, gözəl mütəxəssislər, ləyaqətli mütəxəssislər o sahədə çalışsınlar. O sahəyə güc versinlər. Amma bu o deməkdirsən, dünya ilə maraqlanmıyasan, dünyada gedən proseslərdən xəbərin olmuyor, ölkədə gedən prosesdən xəbərin olmuyor. Bu o deməkdir. Sadəcə söhbət burada bir mütəxəssis kimi işə qarışmaqda. Mən din xadimiyamsa dini mənim ixtisasım dindirsə mən bu sahədə daha çox fayda verə bilərəm. Yəni həmişə fikrim bu olub, belə yenə də fikrim budur. Sadəcə olaraq, məsələn bəzən həssas dövrlərdə Rəzvan qardaş, o bizdə məsəl var, deyir onun umduğu yerdən küsəllər, macanın yerdən küsəllər. Bəzən məsələn biz heç vaxt küsmədik ki, məsələn ki, niyə İndoneziya məsələn Bu məsələdə niyə bizim bu həssas döənəmimizdə bir qonada heç addım çəkmirindən İndoneziyası Azərbaycanın umutçu maraqlı da olmadı. Düzdür, müsəlmandır. Dünyanın hər yerində müsəlman yaşayırsa gələ bir-birinin qayğısına qalaq. Əlbəttə imkan daxilindədir. İndi məlumdur, bəzən proses olur ki, heç məndən xəbərim olmur. Və yaxud İndoneziyanın ilə heç ondan xəbərim olmur və yaxud misteriyən ondaqca bir dünya indi çox böyükdür. Amma Peyğəmbər sallallahu əleyhi və ali əleyh və ali nəzə buyurdu? Buyurdu ki, mən mən əsbəhə vələm yaxtan bi umuril müsllimin fəleysa minhu. Hər kəs sabah açılsa, gününə başlasa, müsəlmanlarla işi ilə maraqlanmasa, o müsəlman deyil. Və ya xətay peyğəmbər sallallahu əleyhi və alihi buyurdu ki, mən səmiə, munadi yunanə, ya'al-muslimin qalam yuzibhu fəleysə minhum. Hər kəs <coughs> eşitsə ki, bir müsəlman nida elir ki, ey müsəlmanlar dadıma çatın, amma onun dadına çatmasa, o onlardan deyil. Ona görə hər bir müsəlmanın borcudur ki, digər bir müsəlmanı bir ümməti kimi, bir qardaşı kimi, bir din qardaşı kimi onun qayğısına qalsın, ona həssas dövrlərdə heç olmasa ona diqqət yetirəsən, onun müdafiəsində qalsın, haqq işində müdafiəsində qalsın. Əlbəttə bu yenə deyirəm bizim hamımızın, bütün müsəlmanların işi, vəzifəsi budur, ilahi bir vəzifədir, ilahi bir təklifdir bu. Amma yenə də dünya yenə təkrar deyirəm, dünya böyük olduğuna görə biz bəzən o çox-çox uzaqlarda olan müsəlmanlardan heç bunu gözləmirükdə. Olsa əla, olmasa da bir incəliyimiz olmur. Amma bəzən isə görsən elə bir həssas dövrdə sənin öz doğmono bildiyin, əziz bildiyin, qardaş bildiyin. Məsələn, o məsələdə gəlib ə, hər hansı bir soyuq münasibət göstərəndə belə, orada insan qalbi inciyir. Yəni mən hər hansı bir məsələyə fikir də bildirəndə heç vaxt onu siyasi nöqteyi-nəzərdən fikri bildirməmişəm. Mən də çox yaxşı bilirəm ki, hətta elə dostlarımız da buna şahiddir. Kəmişə deyərəm, deyirəm ki, siyasət bahar havası kimidir. Hər gün çıxar, axşam yağış yağar. Yəni mənfəət üzərində qurulub Nə deyək, o vaxt çörçülük məşhur sözü var. Deyir ki, siyasətdə dost qardaş yoxdur, mənfəət var. Maraqlar var. Bəli, bəli, maraqlar var. Ona görə bunu mən çox yaxşı bilirəm, gözəl bilirəm. Münasibət qurulur da, gözəlləşir də, yaxşılaşır də, dostlaşır. Yenə də bu təkrarlanır, bu cür də davam eləyir. Mən o işlərə görə heç vaxt durub, məsələn, fikir bildirmərəm ki, sadəcə olaraq mənim fikir bildirdiyim də, nə deyirəm, bu siyasi nöqtəy nəzərdən deyil. Bir din, müsəlman kimi. Mənəviz bəli, mənəvi cəhətdəndir ki, bu narazılıqdır. Axı mənim evdə 2 yaşında uşağımın gecə ev üstünə bomba yağırsa, axı mən orada istər istəməz gözüm olur ki, axı mənim müsəlman qardaşlarım, fərq eləməz, məncə fərqi yoxdur. Ula dünyanın harasında olursa olsun. Müsəlman qardaşı görəsən, adi bir sözləndə olsa belə məni dəstəkləyəcəkmi, mənim yanımda olacaqmı bu məsələdə? Hə bu incilik olur. Məsələn, bir var, yenə deyirəm, məsələ kimlərsə bunu ola bilsin düşmənçilik kimi yozar. Bu düşmənçilik deyil sadəcə bu bir qardaşın qardaşdan olan o nigarançılığını, bəli, onu onu bildirmək, onu dilə gətirmək idi. Və xüsusilə də məqsəd də elə budur ki, şəxsən məsəl mənim özümün məqsədim bu olub ki, bu məsələlərdə bizim böyüklərimiz ki var, ağıllı baş bilənlərimiz ki var, bəzən onlara düzgün çatdırılmır xəbər. Yəni açıq mən deyib bunu deyirəm, çünki mən artıq bu gün deyir ki, mən bu gün meydan çıxmamışam və ya xodur artıq 23 ildir mən din təhsili alıram və böyük-böyük alimlərlə, müftülərlə və yaxud böyük dünyada tanıyıram və onlar tanıyırlar və vəsait. Yəni münasibət, münasibət, münasibət də var, var. bəli. Yəni bu, bu deyil ki, mən düymələri durum elə iki dənə hərf öyrəndim, ondan sonra başlayım danışım, nəsə deyib. Mənim bir tərəfdən də məqsədim budur ki, qoy o böyüklərimizin qulağına da bu sözlər çatısın, onlara da çatısın ki, bəli, axı məsələn Azərbaycanda dindar müttəfəqə bir hissə, ancaq ondan bir hissə var ki, bunlar nigarandılar. Ya, soruşsunlar. Nədən niqarasan? Təəssüflər olsun ki, Rezvan qardaş, bizə bu gün o soruşmaq yoxdur. Ancaq töhmət var. Qardaş, sənə bir soruşğun, sənin dərdin nədir? Sənin dərdin nədir, məqsədin nədir, niyyətün nədir, istəyin nədir, arzun nədir? Ondan sonra bəli, görsün ki, əgər mənim o niyyətimdə Allah göstərməsən xəbislilik varsa, düşmənçilik varsa, bəli, onda sənin haqqın var. Yox əgər bəlkə də doğrudan da mənim o dərdimi sənə çatdırmaqdır ki, bəlkə məndən sənin arasında olan vasitə düzgün çatdırmır onu. Nə çoxdur bu hadisə baş verir. Təkcə deyini sahədə yox, elə hər sahədə. O ortada böylərlə xalqın arasında olan vasitələr ki var, o vasitələr elə təqdimat bəzən eləyirlər ki, görsən ki, yuxarıda olanların da nəzərində başqa bir təsəvvür yaranır. Ona görə elə də bilirik, xalq elə el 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 yağın balın içindədir, bəlkə ya məsələn bu iqtisadi tərəfdən, bunun olsun ola bilər siyasi tərəfdə olsun, əminəmanlıq tərəfdə olsun, dini tərəfdə olsun, mənəvi tərəfdə olsun, təhsil tərəfdə olsun və sair mincürə tərəfi. Amma əsl ona görə ən böyük məsuliyyət cəmiyyətdə o vasitələrə düşür. O var. Din işində də o böyüklərlə xalqın arasında vasitə bizləriyik. Biz deyəndə mən yoxam, din xadimləridir. Biz xalqın o arzusu, istəyi var. Bunu çatdırmalıyük ki, dini böyüklər. Dini böyük deyəndə, yəni söhbət o İslam aləmində olan böyük dini alimlərdən, nüfuzlu dini alimlərdən söhbət gedir. Onlar bunu düzgün bilməlidilər ki, bu gün bəlkə onlar elə düşmən elərlər ki, elə Azərbaycan xalqı ilə hamısı e, ki, elə məsələn də razıdlar, hər başverənə razıdlar. Bəlkə onlar razı değillər. Bəlkə onlar razı değillər axı. Bu nigarançılıq var ortada. Bu nigarançılığı çatdırmaq lazımdır. Demək lazımdı onu kim deyəcək? Əli məndə deyim ki, o, hər şey yaxşıdır. O da desin hər şey yaxşıdır. Bu da indi məsələ bizi o əziz əzlər vardı, deyilən, var da qardaşlarımız. Yenə deyirəm böyük ustadlar lap var. Çəli Azərbaycanın özündə bizim böyük-böyük ruhanlarımız, din xadimlərimiz var ki, mən onlara böyük hörmətim var. Heç çoxları bəlkə də rəsmiliyə də deyəsən yoxdular və ya heç xalqda onları kifayət qədər tanımır. Amca mən bilirəm ki, onlar mənim elə ustadımdır. Yəni ustad səviyyəsində onlar mən görürəm. Məsələn o o, o əzizlərimiz də məsələn mənə deyidir ki, Ağar Əkiz məsələn sən bu məsələlərdə sən də qarışma da. Yəni başqaları kimi ən özündən səbir elə, ən özündən. Dur axı, mənim ürəyim yanır axı. Mənim ürəyim yanır axı. Mən görürəm ki, bu günləri <coughs> məsəl biz Əhli Beyt məktəbi, Əhli Beyt imamları nə qədər bizim imamlarımızdan sözlər var ki, vətən sevgisi, torpaq sevgisi, vətənə bağlılıq, torpağa bağlılıq bütün bu sözlər ola-ola bu günləri gəlib kimsə bizi qınıyanda ki, siz hər hansı bir işə görə də indi hər bəzi şeylər var, bunu açıq demək olmaz. Siz məsələn vətən xainisiniz və ya xod vətənə sadiqdursunuz və axı bu mənə təsir eləyir. Niyə bu təfəkkür yaranmalıdır? Nə üçün yaranmalıdır? Ancaq ağa ikinci Qaraqaymaq müharibəsində göstərdi ki, heç də dini kəsim, heç də vətəni dinə meylə az olanlardan az istəmir. Bəli, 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 bəli çox, çox gözəl, çox gözəl nöqtədir. Bəli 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 çünki Dövüşlər bəli oldu. bizim belə videolar var ki məsələn əskərlər deyirlər biz İmam Sən ordusuyuq təbii ki Azərbaycan ordusudur ordusu indi İmam Sən ordusu mücərrəd məna da deyirlər indi Qarabağlı İmam Sən ordusu bəli bəli məqsəd bu idi çünki elə biz şəhidlərin ailələri ilə də indi sizin belə vuruladı vuruladınız kimi getməyimiz gəlməyimiz daha çoxdı yan yəni, hətta bir ailə kimi elə məsuliyyət olan bütün şəhid ailələri hərçinin hələ ətrafdakı şəhid ailələrimiz də bizim də bir ailə üzvü kimi də məsələn bir var dostluq münasibəti ola, yaxınlıq ola, biz artıq ailə hə, ə. o qədər doğmalışmışıq. Bizə mə onların da münəttəb görürəmiz. Bizim əksər şəhid anaları hecabludur. Bizim əksər ə, şəhid ataları namazqəhlidir. Əksər bizim demək olar ki şəhid ataları hamısı özləri imam məclislərində əvvəldə olurlar, başda olurlar, əsadətarlıq eləyirlər, mövlüd günlərində qeyd olunur. Yəni biz bunu hamısı şəhid